Hər vaxtınız xeyir olsun. Qəbələ TV Nefrində söz bizdə gündəlik informasiya proqramına baxırsınız. Studiyada mənəm Aydan Həmidqızı. Günün əsas xəbər başlıqları. Atəşkəs rejimi yenidən pozulub. İyulda 168 partlamamış hərbi sursat zərərsizləşdirilib. Avqustun 1-i Azərbaycan əlifbası və Azərbaycan dili günü kimi qeyd olunur. Bugün əməkdaşımız Qəbələ bazarında olub. Dövlət İmtahan Mərkəzi 800-dən çox şagirdin qiymətini araşdırıb. Amerika Birləşmiş Ştatlarında kiçik mühərrikli təyyarə toquşub. Müdafiə Nazirliyi cəbhə ilə bağlı yeni məlumat yayıb, belə ki, Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və mina atanlardan istifadə etməklə sutka ərzində atəşkəs rejimini 36 dəfə pozub. İyulda 168 partlamamış hərbi sursat zərərsizləşdirilib. Anamadan verilən məlumata görə əməliyyatlarda 490 nəfər əməliyyat heyəti, 6 mexaniki mina təmizləmə maşını və 40 min axtaran it iştirak edib daha ətraflı sujetimizdə. İyulda Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərində İdarə Etmə Mərkəzindən 6, Daxili İşlər Nazirliyinin 102 Xidməti Zəng Mərkəzi Sistemindən 62, Dövlət Sərhəd Xidmətindən 4, Rayon Polis Şöbələrindən 3 müraciət daxil olub. Müraciətlər əsasında Daxili İşlər Nazirliyinin, Fövqəladə Hallar Nazirliyinin, Səhiyyə Nazirliyinin və Dövlət Sərhəd Xidmətinin əməkdaşları ilə birlikdə 68 operativ və təxirəsalınmaz əməliyyat çıxışı olub. Ümumiyyətlə, agentliyin 21 ildən artıq fəaliyyəti ərzində 545.516.393 kvadratmetr ərazi təmizlənib. 807.985 ədəd mina və partlamamış hərbi sursat tapılaraq zərərsizləşdirilib. Qəndab Məmmədova, Qəbələ TV. Avqustun 1-i Azərbaycan əlifbası və Azərbaycan dili günü kimi qeyd olunur. Bu əlamətdar gün ümumilli lider Heydər Əliyevin fərmanına əsasən təsis edilib. Əməkdaşımız Şair Abdullanın hazırladığı sujet izləyək. Əsirlərin ağır sınaqlarına məruz qalan, əsirlər boyu təzyiq altında olan, lakin bütün bunlara baxmayaraq bu sınaqlardan uzaq çıxan ana dilimiz. Hər il avqust ayının 1-i ölkəmizdə Azərbaycan dili və Azərbaycan əlifbası günü kimi qeyd olunur. Bugün 2001-ci ildə ümumilli lider Heydər Əliyevin avqust ayının 9-unda verdiyi fərman əsasında qeyd olunmağa başlamışdır. Azərbaycan əlifbasına artıq həmən fərmandan sonra demək olar ki, latın qrafikalı əlifbaya tamamilə keçid olmuşdu. Dövlət dilimizin inkişafında hər birimiz öz səylərimizi göstərməliyik, dilimizin zənginliyini qorumağa çalışmalıyıq. Sizə də təşəkkürümü bildirirəm ki, bugünü xüsusilə işıqlandırırsınız. Və bu avqust ayının 1-inin dövlət dili və əlifba günü kimi keçirilməsini ictimaiyyətə xatırladırsınız. Çox sağ olun. Bugün əməkdaşlarımız Qəbələ bazarında olub, daha ətraflı sujetimizi izləyək. Qəbələ TV olaraq bu dəfə rayon bazarına gəldik. Alıcı və satıcılar mövcud karantin vəziyyətinin təsiri və qiymətlər haqqında suallarımızı cavablandıracaq. İndi bu epidemiyayla əlaqədar qonaqlarımız da biraz az gəlir, az gedir. Ancaq qiymətlər də münasibdir, münasib şəkildə. Elə bir çətinliyimiz də yoxdur, şükür Allaha. Qiymətlər çox yaxşı deyil, yaxşı vəziyyətdə deyil. Yəni qiymət baha, bazar boş. Həmişə bu vaxtlar biz gəlirdik burada müəyyən şey. İndi adi bir dağ morğu var. Balaca bir şeydə 15 manata deyil. Biz bunu əlbəttə alırdıq 10 manata. Belə ucuz qiymətə və yaxud o başqa-başqa şeylər olsun. Yəni bahadır. Bahalıqdan da əlavə alıcı da yoxdur. Bilmirəm bu nədir. Cəmaatın vəziyyəti yaxşı deyil də. Belə bunu demək istəyirəm. Ümumi vəziyyət yaxşı deyil. Görək də indi karantin dillər çıxandan sonra yaxşı olar, yaxşılığa doğru gedəcək. Ümumi bəladır, gəlibdir, nə etmək olar. Düzələr inşallah Allahın köməkliyi ilə. Başqa bazardakı zəifdir, çox zəifdir. Bazar şənbə bazar üçün bugünkü gün Qəbələ bazarı həddindən artıq zəifdir. Vallahi karantin qiymətlərə də əlbəttə təsir eləyib. Əsas alıcıların gəlişinə bazar elə bir yerdir ki, bazar hamı məsələn alış-veriş elədiyi bir məkandır, mərkəzdir. Normal məsələn qıraqda ticarət mərkəzlərindənsə bazara daha çox təsir eləyir. Şair Abdullah, Müşfiq Kərimxanov, Qəbələ TV. Dövlət İmtahan Mərkəzi Apellyasiya Komitəsi 800-dən çox şagirdin qiymətlərini araşdırıb. Dövlət İmtahan Mərkəzi tərəfindən iyunun 10-u və 11-ində keçirilmiş tam orta təhsil səviyyəsi üzrə təhsil alanların biliyinin yekun qiymətləndirilməsi, imtahanlarının nəticələri ilə bağlı yaradılmış apellyasiya komissiyasına 826 nəfər şagird qiymətlərinin araşdırılması üçün ərizə ilə müraciət edib.
Bütün müraciətlər araşdırılıb və şagirdlərin apellyasiya ərizələrindəki istəklərinə uyğun olaraq 360 nəfərlə video görüntü vasitəsilə, 466 nəfərlə telefon vasitəsilə əlaqə saxlanılaraq iş üzrə birlikdə müzakirə aparılıb. Təxminən 10 şagird ərizə ilə müraciət etmələrinə baxmayaraq apellyasiya prosesinə qoşulmayıb. İlahə Rəhimova, Qəbələ TV. Amerika Birləşmiş Ştatlarında kiçik mühərrikli təyyarə toquşub, daha ətraflı sujetimizdə. ABŞ-ın Alyaska ştatının Saldotna şəhərindəki havalimanı yaxınlığında iki kiçik təyyarə toquşub. Belə məlumata görə toquşma nəticəsində aralarında ölkənin nümayəndələr palatasının deputatı Harry Knopf olmaqla 7 nəfər ölüb. Harry Knopf'un ölümü ilə bağlı məlumat siyasətçinin həmkarları tərəfindən təsdiqlənib. Federal Aviasiya İdarəsi və Milli Təhlükəsizlik Şurası araşdırmalar aparır. Aydan Rüstəmova, Qəbələ TV. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən avqustun 2-si və 3-ünü olan hava proqnozu açıqlanıb, belə ki, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı gün ərzində yağmursuz keçəcəyi gözlənilir. Qəbərdə də ayın 2-si və 3-ünü olan hava proqnozu açıqlanıb. Avqustun 2-si hava şəraiti qismən buludlu və yağıntısız olacaq, avqustun 3-ü isə hava yağıntılı olacaq. Hörmətli izləyicilər, Qəbələ TV-nin efirində söz bizdə gündəlik informasiya proqramına baxdınız. Növbəti buraxılışlarda görüşmək ümidi ilə.